Bildiğimiz gibi eBay dropshipping'de en önemli şeylerden biri məhsuldur. Son zamanlarda eBay'de məhsul araştıran zaman, məhsulların satış vaxtının görülməməyi bizim için büyük problemdir. Bu videoda ise həmin problemin ötesinden necə gələ bilərik ve eBay'de məhsul araştıran zaman vaxtımızı ve enerjimizi necə səmərəli istifadə edə bilərik ondan bəhs edəcəm. İndi isə eBay'de her hansı satılan bir məhsulun üzerine daxil olaq. Bu məhsula daxil olanda 5546 ədəd satıldığını görə bilirik. Ama bu məhsulun nə vaxt ve neçə ədəd satıldığını görə bilmirik. Halbuki əvvəllər bu imkanı istifadə edə bilirdik. İndi isə bunu həll etmək üçün size başka bir üsul göstereceğim. Axtarmaq istediğiniz məhsulun adını birbaşa kopyalayarak satış hissəsinə daxil olun. Buradan My eBay ve Selling hissəsinə daxil oluram. Daxil olduqdan sonra yuxarıdakı menülardan Research hissəsinə gəlirəm ve Keyword hissəsinə məhsulun adını yapıştırıram. Yapıştırdıqdan sonra Research sözünə basanda bu məhsul haqqında lazım olan bütün məlumatları əldə etmiş oluruq. Aşağı indikdə məhsulun 2 fevraldan 4 marta qədər satış müddətini, yəni son 30 gündə satış nəticələrini bizə göstərmiş olur. Biraz daha indikdə məhsulun ortalama satış qiymətinin 9 dolar 2 sent olduğunu görürük. Onun yanında məhsulun satış qiyməti aralığı, shipping qiymətləri, free shipping bu satışların neçə faizini əhatə edir, ümumilikdə nə qədər satılıb, bənzər məhsulların satılma faizi və ümumi satıcıları görmək mümkündür. Bu məhsulun ümumi satış miqdarı isə 1136 dollar 52 sent. Biraz daha aşağı indikdə məhsulların ortalama satış qiymətinin zamanı olan cədvəlini görmüş oluruq. Məsələn, fevralın 8-i 8 dollar 27 sent olduğu halda, fevralın 10-u 13 dollar 3 sent imiş. Cədvəli bir daha çevirdikdə ümumi satış miqdarının zamanı olan nisbətini görmüş oluruq. Göründüyü kimi burada fevralın 3-ündə ümumi satış miqdarı 12 ədəd olduğu halda, martın 3-ündə ümumi satış 4 ədəd olub. Cədvəli bir daha çevirirəm və burada isə ortalama satış qiyməti yuxarıda, aşağıda isə satış sayı görsənir. Burada incələməli olduğumuz bir neçə məlumat var. Məsələn, fevralın 26-sı, ortalama satış qiyməti 11 dollar 18 sent olub və ümumilikdə 7 ədəd satılıb. Martın 4-ü isə ortalama satış qiyməti 8 dollar 29 sent olub, amma 0 ədəd satılıb. Biraz daha geriyə getdikdə, fevralın 11-ində ortalama satış qiymətinin 13 dollar 3 sent olduğunu və 0 ədəd satıldığını görə bilərik. Martın 3-ü, yəni dünən bu məhsul 8 dollar 29 sentdən 4 ədəd satılıb. Bu demək ki, biz məhsulun son zamanlarda satıldığını görə bilərik. Məsələn, martın 4-ündə 0 ədəd satılıbsa, martın 3-ündə 4 ədəd, 2-sində 3 ədəd, 1-ində 7 ədəd satılıb. 7 ədəd satılan məhsul 8 dollar 57 sentə satılıb, daha sonra qiymət düşüb 8 dollar 3 sentə, daha sonra satıldığını görəndən sonra qiyməti qaldırıb 8 dollar 20 sentə ediblər. Bu demək ki, satıcılar bazara baxır və məhsulun satıldığını görərək məhsulun qiymətini qaldırırlar. Bizim burada edə biləcəyimiz bəzi şeylər var. Məsələn, bu diaqrama baxaraq satıcıların qiyməti endirəcəyinin və yaxud qaldıracağının şahidi ola bilərik. Hazır ki, diaqrama baxanda isə martın 1-ində 7 ədəd, 2-sində 3 ədəd, 3-ündə 4 ədəd və 4-ündə 0 ədəd satıldığını görə bilərik. Yəni, martın 3-ündən sonra məhsulun qiymətinin sabit qalması alıcıları o qədər də məmnun eləməyib. Çünki bu məhsulun daha ucuz olduğu vaxtlarda olub. Məsələn, 7.59. Çox güman ki, növbəti günlərdə bu satıcılar qiyməti biraz daha indirməyə çalışacaqlar, çünki artıq bu günü boş şəkildə keçiriblər və bu gün heç bir satış əldə eləməyiblər. Diaqramı bir daha çevirirəm və burada da satılan məhsulların hansı aralıqda, hansı qiymət aralığında satıldığını görə bilirəm. Məsələn, bu məhsul ən çox 7.37 ilə 8.94 dollar arasında satılıb. Yəni, bu aralıqda 88 məhsul satılıb. Məhsula qiymət qoymağa çətinlik çəkəndə bu diaqramdan istifadə edə bilərsiniz. Məsələn, bu məhsul 10 dollarla 12 dollar arasında 20 ədəd satılıbsa, 7 dollarla 9 dollar arasında 88 ədəd satılıb. Cədvələr bura qədər idi. İndi isə biraz daha aşağı gedirik. Aşağı inəndə isə bazardakı bu məhsulların hansı satıcılar tərəfindən satıldığını və yaxud nə qədər satıldığını görmək mümkündür. Məsələn, bu məhsul 8 dollar 67 sentə təklif olunub və ümumilikdə 84 ədəd satılıb. Aşağıdakı bunun biraz fərqli növ olan, yəni mavi olan məhsul 9.55-ə təklif olunub və 27 ədəd satılıb. İlk məhsulun ümumi satış miqdarı 728 dollar, ikinci məhsulun isə 257 dollardır. Yuxarıda cədvəldə gördüyümüz kimi dünən məhsulların nə qədər satıldığını görmək mümkün idi. Martın 3-ündə 4 ədəd satılmışdı. Daha sonra martın 2-sində bu məhsulun satıldığını görmək mümkündür, 3-ündə isə bu məhsulun. Bu bizə nə zaman lazım ola bilər? Məsələn, bir məhsulun bir neçə variasiyası var, yəni bir neçə çeşidi var. Gördüyünüz kimi bu iki çeşid eynidir. Amma bu 27 ədəd satılıb, bu isə 4 ədəd satılıb. Çünki bu aşağıdakının qiyməti 10 dollar 84 sent, yuxarıdakının qiyməti isə 9 dollar 55 sent. Əgər siz bir məhsulda iki fərqli çeşid arasında qalmışsınızsa belə eləyə bilərsiniz. Gəlin burada araşdırma edin,
bu cür nəticə qabağınıza çıxanda bu məhsulun daha baha olmağına rəğmən daha az satıldığını görə bilərsiniz. Yəni burada 27 ədəd, burada 4 ədəd, bu qədər. Amma bu məhsulun, yəni daha ucuz olan növünün satış miqdarı isə 84 ədəddir. Aşağıda da bir dənə 85 dənə. Yəni əgər iki fərqli variasiya arasında qalmışsınızsa bunlardan istifadə edə bilərsiniz. Ən son isə yuxarı gələrək burada son 90 gün, 6 ay və başqa zaman periodlarını seçmək mümkündür. Aşağı indikdə bəzi filtrlər var. Məsəl üçün, məhsul yeni olması formatı, yəni fixed price yoxsa açıq artırma ilə satılır. Price filtri, yəni hansı aralıqda satılan məhsulları göstərsin. Top rated, yəni top rated mağazalar tərəfindən qoyulmuş məhsullar göstərilsin, yoxsa göstərilməsin. Bu kimi filtrlərdən istifadə edilmək mümkündür. Yuxarıda sağ tərəfdə isə eBay-in hansı serverdə olduğunu seçmək mümkündür. Məsələn, biz eBay Amerikada və yaxud Britaniyada məhsul araşdırmaq istəyiriksə, buradan seçə bilərik. Gördüyünüz kimi eBay-in öz daxili alətləri məhsul araşdırmaq və qazandıran məhsullar tapmaq üçün yetərlidir. Bizə lazım olan sadəcə axtaracağımız məhsulun adını və yaxud kodlarını buraya yapışdırmaq və filtrləri seçib axtarış etməkdir. Təbii ki, axtarışda önümüzə çıxan rəqəmlərin nə olduğunu da başa düşmək lazımdır. Məsələn, bu kimi diaqramları oxumaq və proqnozlaşdırmaq çox önəmlidir. Əgər eBay-in paketlərindən birini almışsınızsa, yəni store hissəsinə daxil olduqda buradakı abunəliklərdən birini seçmişsinizsə, onda araşdırma hissəsində daha çox şeylərə nail ola bilərsiniz. Hələ isə bu qədər. Bu videoda eBay daxilində məhsul araşdırmağın və kənardan heç bir alətə ehtiyac olmadan qazandıran məhsullar tapmağın yollarını gördük. Ümid edirəm ki, faydalı bir video oldu. Başqa videolarda görüşmək ümidi ilə hələlik.